yayımı Baksel'in desteğiyle izleyirsiniz. Avro 2016'nın seçmə mərhələsi çərçivəsində keçiriləcək Azərbaycan-Xorvatiya oyunu ərəfəsində hər iki komandanın baş məşqçisinin Baksel Arenada mətbuat konferansı keçirilib. Azərbaycan millisi indi müdafiədə daha diqqətli oynayır. Hücum qurarkən daha az səhvə yol verir. Pressing qarşısında topu ara gəldi vurmur. Sabahki oyunun nəticəsi ilə bağlı optimist düşünürəm və hər zaman oyunlara bu cür köklənirəm. Azərbaycan millisi üzərində də qələbə qazanacağımıza inanıram. Futbolçularımdan hər zaman sona qədər oynamağı tələb edirəm. Xorvatiya millisi mənim rəhbərliyim dövründə ən çox qol vuran komandalardan biridir. 10 gündür birlikdəyik. Bəzi futbolçular toplanışa nisbətən gec qoşuldu. Bilirik ki, sabah bizi çox çətin oyun gözləyir və mübarizəyə hazırıq. Komandanın məşq prosesindən razı qaldım. Futbolçular hazırlıq dövründə əllərindən gələni ediblər. Çox şadam ki, Qəbələ və Qarabağ klubları UEFA Avropa Liqasının qrup mərhələsinə vəsiqə qazanıb. Bununla əlaqədar bəzi futbolçuların son vaxtlar sıx qrafikli oynaması planlarımıza mənfi təsir etmir.